sayılır? Bakı şəhəri, Bakı şəhəri nə sayılır? Azərbaycanın nə sayılır? Paytaxtı. Aferin, paytaxtı. Bəs de görüm yaşadığımız şəhər haradır? Sumqayıt. Sumqayıt şəhəri. Aferin. Bəs bu binalar necə adlanır? Allah binası. Uca səslə deyək. Allah binaları. Çolaq şəhərisə. Aferin sənə. Bəs bu hansı tarix abidəmizdir? Qız qalası. Uca səslə deyək. Qız qalası. Bəs bu hansı? Atəşcə abidəsi. Aferin sənə. Bəs bu... Mömrə xatın türbəsi. Mömrə xatın türbəsi. Çolaq yerləşəmsə. Aferin sənə qızım. Bəs bu hansı tarix abidəmizdir? Mana qalası. Aferin sənə. Bəs bu hansıdır? Yox. Bərkən qalası. Uca səslə deyək. Bərkən qalası. Bərkən yerləşəmsə. Aferin sənə şəhər. Bəs bu hansı? Yürümə şahlar sarayı. Əla, aferin sənə qızım. Ateşdə hangi yəsi? Aferin sənə. Bir daha deyək çalaqda uşaqlar. Hansı tarix abidəmizdir bir daha de? Yabala qalası. Aferin sənə bir daha de. Aferin. Bəs bu hansıdır? Hansıdır? Hansıdır bir daha de? Mərdə. Mərdəcə qalası. Aferin sənə. Bəs bu? Şirməşəxtan hayarı. Aferin. Gəlin bir daha deyək çalaq. Aferin sənə bir daha de. Aferin. Gəlin əks mənalı sözləri bir yerdə təkrarlayaq. Bir başlayaq Şəmsdən. Şəms buyur, əks mənalı sözünə. Qara. Uca səslə. Qara. Əl çalındı Şəmsə. Aferin. İndi görüm kim desin, kim desin? Şahin desin. Şahin buyur, əks mənalı sözünə. Kəmaləddin görün nə deyir? Bir nədir? Görün. Aferin Kəmaləddinə. Əl çalaq Kəmaləddinə. Buyur, Nuray desin. Nuray buyur. Başqa? Buyur, əks mənalı söz deyək. Buyur, Şahin, sən de əks mənalı söz. Əks mənalı söz. Gözəl, çirkin. Gözəl, çirkin. Aferin, Şahin. Başqa? Başqa? Hündür, alça. Aferin, əl çalaq Şahinə də. Mustafa, sən de buyur, dinən əks mənalı söz. Uzun, başqa? Onu sən Şahin yoldaşın. Enli, ensiz. Enli, ensiz. Aferin Mustafa'ya da əl çalın. Zərifə, sən dedin kızım. Dücücü. Buyur, sən de əks mənalı sözdür. Uca səslən deyək. Aferin, Zərifəyə də əl çalaq. Böyük, balaca. Bir daha de, sən de ne kız, oğlum? Sən de de. Qara. Qara, əla. Şəms, başqa hansı əks mənalı sözləri tanıyırsan? Deyə bilərsən. Buyur. Gözəl, çirkin. Aferin, başqa? Qara. Başqa? Aferin, aferin. Şəmsə gəlin, çoxlu əl çalaq, çoxlu. Aferin. İndi gəlin uşaqlar, mənə deyin görək, hamı bir yerdə desin. Əlifba nə deyilir? Əlifba deyilir. Aferin sizə. Neçə hərfimiz var əlifbada? 32. 32. Hamıcadan desin? 32. Neçə səsimiz var? 32. Gəlin özünüz, özünüz əl çalaq. Aferin olsun. Aferin. Bəs yaxşı. Əlifbanın ilk hərfi? A. A. Bəs son hərfi? Z. Z. Əla uşaqlar, Z. Yaxşı. Mənə deyin görək. Hərfləri nə edirik? Hərflərlə görürük, səslərlə deyirik. Deyirik, eşidirik. Əl çalın da Şəmsə. Şəmsə görüm hərfləri nə edirik? Yazırıq və görürük. Bəs səsləri nə edirik? Deyirik və eşidirik. Aferin sənə qızım. Uşaqlar, mənə deyin görək. Bax, ekrana gəlin baxaq. Ekrana. Nə hərfi görürük? A. Necə adı? Böyük A. Deyin görək, bizim vətənimiz Azərbaycan hansı hərfi ilə başlayır? A. A hərfi ilə. Aferin. Mənə Şəms qızım, A hərfi ilə başlayan söz misin? Başqa? Armud. Armud.
oldu. Şəmsə də armud oldu. İstəyir uşaqlar əl çalın şəmsə. Başqa Mustafa. Alma. Alma. Afərin. Mustafa. Ağac. Mustafa'ya da əl çalaq da uşaqlar. Nuray sən nə deyə A hərfi ilə başlayan söz? Ağac. A hərfi ilə kim deyər başqa? Mən. Buyur Şahin. Arı. Əla, Nuray dedi, arı, əl çalay Nuraya. Şahin, sən ne deyin? A hərfi ilə başlayan söz. Arı. Arı, arı, sənin yoldaşın dedi. A hərfi ilə başlayan başqa söz deyək. Alma. Alma, başqa nə? Ayaqqabı. Ayaqqabı, aferin Şəmiz sənə, aferin. Bax, divara baxın, bax, nə görürsünüz? Bax, quş qonubdur. Ha, nədir uşaqlar? Yox, yox, yox. Bax, iki dənə quş qonub. Ağac. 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 Hansı hərflə başladı? A. Ağac. Ben indi bizlərə baxmışam. Bu bunun kardeşti, bu tek.